Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov ve Nazirliğin diğer rehber heyeti quru qoşunlarının səfərbərlik təminat bazasında olub. Bu barədə Oxu24.com Müdafiə Nazirliyindən məlumat verilib. Əvvəlcə Nazirliyin rəhbərliyi təminat bazasının ərazisində ucaldılan Ulu Öndər Heydər Əliyevin büstü önünə gül dəstələri qoyub, xatirəsini dərin ehtiramla yad edib. Müdafiə Naziri bazasının silahlanmasında olan artilleriya vasitələrinə, döyüş və avtomobil texnikasına baxış keçirib. Onların texniki vəziyyəti ilə maraqlanıb və heyətlərinin hazırlıq səviyyəsini yoxlayıb. Silahlanmada olan silah və döyüş texnikasına təhlükəsizlik qaydalarına əməl etməklə vaxtında texniki xidmətin göstərilməsi ilə bağlı müvafiq göstərişlər verib. Şəxsi heyətin döyüş hazırlığını yüksək qiymətləndirən General Polkovnik Zakir Həsənov yeni tədris dövründə ehtiyatda olan hərbi vəzifəlilər ilə müxtəlif ixtisaslar üzrə keçirilən toplanışların, çöl çıxarışlarının və döyüş hazırlığı məşğələlərinin səmərəliliyini artırılması ilə bağlı adiyyəti üzrə vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar qoyub.